Müsavat Partiyası Surahan rayon təşkilatının fəalı Azad Həsənov ötən il oktyabrın 10-da xəstə olan atasını ziyarət etmək üçün Litvadan Azərbaycana gəlib. Oktyabrın 12-sində Xətai rayon məhkəməsinin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilmişdi. Bu gün apellyasiya məhkəməsində prokuror Azad Həsənova 1 il 6 ay cəza verilməsini istəyib. Məhkəmənin qərarı ilə Azad Həsənov məhkəmə zalından azadlığa buraxılıb. Sizlər keçirsiniz. Heç nə, hələ gözləyirəm, hər məhkəmə gözləyirəm ki, mən bəraət verəcək, mən çıxacağam. İndi bəraət verilməsə də hər şey əladır, yəni ən azı geri baxdamı görəcəyəm. Bu da qardaşım. Hamısını belə qardaş qısmı fələsin. Yanımızdadır. Biri deyim, bir deyim. Allah razı olsun. Azad, Həsən ol. Bir də daha belə işlədirmişsiniz. Bir həyəcan var, yəni etiraf edeyim, həyəcan var. Gözləyirdim. Hər an gözləyirdim. Sözün açığı hər məhkəmədə yəni gözləyirdim ki, mən neysə olacaqdı. Osman bəy, yaxın gəl. Osman bəy, Osman bəy, sağ olsun Osman bəy. Təbrik edirik Osman bəy. Həqiqətən. Mən məhkəməyə verəcəm bu varlığı. Osman bəyin də çox əziyyət oldu. Hamının, bütün partiyanın, bütün müxalifətdən olan, mən və müxalifətdən olmayan fərqi yoxdur. Yəni, hamısına öz təşəkkürümü bildirirəm. Mən, necə deyərlər, qardaşlarım, partiyam, mən Köysan kəndim, mən boya başa çatdırır. Əsas, anam rəhmətə gedib. Allah rəhmət eləsin. Anam, atam olan hamısına böyük təşəkkür edirəm. Mən bu yaşa çatmışam, bu partiyaya da peşman olmamışam, vətənə gəlməyimə də bir an belə peşman olmamışam. Allah çox şükür ki, mən peşman eləməyib vətənə gəlməyimə. Sağ ol. Sonra heç nə, hamınıza təşəkkür edirəm. Çox sağ olun. Mübarizəmiz davam edir. Mübarizə də davam edir. Mən, necə deyərlər, Müsavat Partiyasındayım. Bilirəm ki, Azərbaycanın ən güclü təşkilatındayım. Necə, yəni sağ olsun, dostlarla mübarizədə varam, bir yerdəyəm, hamısına da. Necə ki, siz mənə kömək elədiniz, dəstək oldunuz, ən azı mənəvi dəstək oldunuz bu neçə 3-5 ayın içində məhkəmələr gəlib gedməklə. Mən də hamısına çalışacağam ki, yəni hamısının necə deyərlər, ədalətindən sən gələsən. Və inşallah yaxşı olacaq. Bu vətən bizimdir, bizim olacaq. Keşk olsun. İnşallah necə deyərlər, yenə təşəkkür edirəm. Hamınızda çox-çox təşəkkür edirəm. Arif bəy, siz. Allah sağ olsun. Azadlıq, azadlıq. Azadlıq Azad Həsənovun haqqı idi. O, heç bir günahı olmadan həbs edilmişdi. O, bir ləyaqətli hərəkət etdiyinə görə həbs edilmişdi. Çünki o, bilirdi ki, Azərbaycanda həbs oluna bilər, ancaq ağır xəstə olan atasına baş çəkmək üçün Azərbaycana gəlmişdi və həbsə düşmüşdü. Azad bəy həbsdə olduğu dövrdə də özünü çox ləyaqətlə apardı. Azərbaycanın bütün ictimai təşkilatları, siyasi təşkilatları, Müsavat Partiyası üzvləri, Xalq Cəbhəsi üzvləri, keçmiş siyasi məhbuslar ilə Bayram bəyə mən burada görürəm. Yəni, bir çox adamlar, jurnalistlər, blogerlər Azad bəyə dəstək verdilər və nailə gəlir ki, Azad bəy bu dəstəyin nəticəsində azadlığa çıxmağa nail oldu. Əslində, Azad bəy haqqında çıxarılan hökum bəraət hökmü olmalı idi, çünki onun heç bir günahı yox idi. Ancaq hər halda indiki avtoritar rejim şəraitində belə aparılan mübarizə nəticəsində siyasi məhbusların sayı azalırsa bunu biz müsbət hadisə kimi dəyərləndiririk və biz arzu edirik və mübarizəmizi davam etdirəcəyik, tələb edirik ki, təkcə Azad Həsənov azadlığa çıxmaqla kifayətlənməsinlər. Yəni, hər kəs azadlığa çıxmalıdır. Biz də həm Müsavat Partiyası, həm digər siyasi təşkilatlar, ictimai təşkilatlar, Azərbaycanın gələcəyini düşünən hər kəs bütün siyasi məhbusların azadlığa çıxması uğrunda mübarizəsini davam etdirməlidir. Bir daha dəstək verən hər kəsə təşəkkür edirik. Osman bəy.